Rusiyanın hücumları nəticəsində Ukraynanın şərqində yerləşən Valnavaxa şəhəri tamamilə dağılıb. Bu barədə Ukraynalı prokuror Pavlo Kirilenko məlumat yayıb. O bildirib ki, hərbi əməliyyatlardan əvvəl şəhərdə 100 mindən çox insan yaşayıb. Rusiya ordusu şəhərdəki binaları yerlə yeksan edib. İnsanların yaşaması üçün heç bir şərait mövcud deyil. Toqquşmalardan sonra sakinlər təxliyə edilib. Valnavaxa şəhərinin artıq mövcud olmadığını deyə bilərəm, deyə Ukraynalı rəsmi bildirib.